Hər kəsə salam. Kanalıma xoş gəldiniz. Bu videoda mən toyuq ləvəngisi hazırlayacağam. Bunun üçün istifadə edəcəyim ərzaqlar: 1 ədəd toyuq, içliyi üçün 2 ədəd soğan, 6 yemək qaşığı alça turşusu, 150 qram qoz ləpəsi, zövqə görə duz və istiot. Soğanı blenderdən keçirdikdən sonra tənzimini içərisinə töküb suyunu sıxaraq süzürəm. Boş qaba öncədən rəndələdiyim qozu, soğanı, alça turşusunu əlavə edirəm. Sos hazırlamaq üçün alça turşusundan biraz saxlayıram. Daha sonra zövqə görə duz, istiot əlavə edib qarışdırıram. Sos üçün saxladığım alça turşusuna 2 dolu yemək qaşığı qarğıdalı yağı, 2 yemək qaşığı sirkə, duz və istiot əlavə edirəm. Toyuğu yuyub salfetlə quruladıqdan sonra hər tərəfini duzlayıram. Sosla içərisini və üzərini yağlayıram. Hazırladığım içliklə içərisini doldururam. Diş çöpü ilə dəriləri bir-birinə birləşdirib 250 dərəcədə sobaya yerləşdirirəm. İzlədiyiniz üçün təşəkkür edirəm. Videonu bəyəndinizsə like atmağı, paylaşmağı və kanala abunə olmağı unutmayın.